Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, xeyir duası Peyğəmbərimiz s.ə.v. onun əhl-i beytin üzərinə olsun. Uca Allah dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Uca Allah tala öz kərəmi ilə, rəhməti ilə bizləri bağışlasın, dualarımızı qəbul eləsin. Övladlarımızı qorusun, salih bəndlərini eləsin. Uca Allah tala bizim bu gözəl vətənimizi qorusun, valideynlərimizi qorusun. Uca Allah da dünyadan köçmüş valideynlərimizi yeni cənnət eləsin, həyatda olanların ömürlərini uzun, bərəkətli, xeyirli eləsin. Biz əvvəlki mövzumuza götürdüyü Allaha şərik qoşma barəsində bir neçə ayələr. Həqiqətən də bir insan hər zaman Rəbbindən istəməlidir. Çünki Əl-Həyyül Qayyum odur. Alta buyurur Quran-ı Kərimdə. Və təvəkkəl Əl-Həyyü ləzi lə yəmud. Əl-Həy, daimi yaşayan, ölməyənə təvəkkül elə. Ona sığın. Çünki Allahdan başqa salih insan da olsa, peyğəmbərlər də olsa, hamısı gedirlər Allah dərgahına. Cənnət əhli cənnətdə. Sən nəyə görə Allahdan başqa dünyadan köçmüşlərini istəməlisən? Hansı ki, olmaz bu. Peyğəmbərlərdən belə istəmək olmaz. Çünki istənilmək ancaq layiq olan uca Allahdır. Baxın, altına buyurub Quran-ı Kərimdə, Əhqaf surası 5-ci ayədə, bu ayələr bizim qulağımızdan sırğı olmalıdır, bu tohid ayələri. Hər birimiz bunu gözəl düşünməliyik. Nə deyir altına Quran-ı Kərimdə? وَمَنْ أَضَلُّ مِمَّنْ يَدْعُو مِنْ دُونِ اللَّهِ مَنْ لَا يَسْتَجِيبُ لَهُ اِلَى يَوْمِ الْقِيَامَةِ Özlərinə cavab verməyənlərə, qiyamət gününə qədər özünə cavab verməyənlərə, verməyəcəklərdən, istəyənlərdən daha zəlalət yolunda olan kim ola bilər? Yəni, sizin Allahdan başqa istədikləriniz qiyamət gününə qədər sizə cavab verə bilməzlər. Dünyadan köçüb gediblər, salih insanlar olsun, övliyalar olsun, imamlar olsun və kimsə olsun. Qiyamət gününə qədər sizə cavab verə bilməzlər. Əhqaf surası 5-ci ayə. Yəni, siz özlərinə cavab verə bilməyəcəklərindən, istəyənlərdən daha zəralət, daha batil yolda kim ola bilər? Altına buyurur Quran-ı Kərimdə. Və sonra nə deyir ayənin sonunda? وَهُمْ أَنْ دُعَائِهِمْ غَافِلُونَ İnsanların onlardan istəməsindən qafil də onlar, bilmirlər. Çünki Allah dərgahındadır. Ona görə kim desə ki, Allahdan başqa övliyalar və ya dünyadan köçmür yox, salih insanlar, imamlar eşidir, o iftira atır. Rəbbimizin kəlamını iftira atır. Altı nə deyir? وَهُمْ أَنْ دُعَائِهِمْ غَافِلُونَ Onlar insanların dualarından qafildirlər, yəni bilmirlər, eşitmirlər. وَإِذَا حُشِرَ النَّاسُ كَانُوا لَهُمْ أَعْدَاءً Allahu Akbar. Qiyamət günü hamısı bir yerə toplananda isə onlara qarşı düşmənçilik edəcək. Elə biz deməmişdik bizdən istəsinlər. İnkar edəcəklər. وَكَانُوا بِعِبَادَتِهِمْ كَافِرِينَ O salih insanlardan ki istəyirlər, onları inkar edəcəklər ki, Rəbbim. Bunlar biz deməmişik. Bunlar batıl yolda olub. Allahu Akbar. Əhqaf surəsi. وَمَنْ أَضَلُّ Kim Bunlardan çox zəhalət yolunda ola bilər. Kim? Min mən yədu'u min dunə. Hansı ki Allahdan başqasına istəyir. Baxın, düşünün. Mən lə yəstəcibu ləhu ilə yevmül qiyamə. Qiyamət gününə qədər cavab verə bilməz. Cavab verməzlər. Allahdan başqa istənilənlər, qəbirlər, pirlər, ağaclar, ziyarətlər nə zaman insanların çağırışına cavab veriblər? Bir gün deyiblər ki, ey filan kəs eşidirəm səni. Əgər onların İnsanların dualarını qəbul etmək və ya Allaha vasitəçilik onlara verilmiş olsaydı, bir dəfə də cavab verərdilər də ki, ey filan kəs, duan qəbul olundu. Yoxdur elə bir şey. Allahın ehtiyac yoxdur vasitəyə. Allahdan başqa dua edilən o ağac, o pir, daş bir gün nə zamansa cavab verib, yox. Heç zaman cavab da verə bilməzdir. Cavab verə bilmirsə, deməli, məbud da ola bilməz. İbadət edilən də ola bilməz. İbadət kimə edilir? Uca Allaha. Çünki odur hər şeyə qadir olan. Ona görə də Allaha şərik qoşmaq nədir? Ən böyük günahdır. Bəzi insanlar gedirlər pirdən, daşdan, ağacdan nəzir edir. Allah təala duasını qəbul edir. Deyir ki, görürsən, duam qəbul olundu. Bu hansı ki, sənin üçün böyük bir imtihan idi. Nə imtihanı ola bilər? Səni həlakə getməyin üçün altıdan bir imtihan. Tədricən həlakə sürüklənirsə, ey insan. Sənin duanı qəbul edən Allah olub. Sənin ora getməyin deyil, ağacdan, daşdan vasitə qoşmağın deyil. Onun bəlkə sənin üçün böyük bir bu imtihandır. İmtihandır ki, bununla da azıb gedəsən. Ona görə də Allahdan başqa heç kimsədən istənilməz.
Ona görə də nədir? Allah buyur Qurani-Kərimdə: "Sənəstədricuhum min haythu la ya'lamun." O kəslər ki, Allahın öyüd nəsihətlərinə dinləmirlər, onları deyə ummadığı yerdən hələkə sürükləyərəm. "Və la yahsabannallazina kafaru." Elə zənn etməsinlər ki, o küfr edənlər, "İnnəmə numni lahum xeyr." Onlar üçün xeyirdir bu. Xeyr. Əksinə, onlar üçün şərdir. Şərlərində, küfrlərində davam etmələri üçün Allah onları daha da azdırıb, elə də dünyadan köçüb gedirlər. Çünki nəyə görə? Allahın buyruqlarına, öyüd nəsihətlərinə cavab vermədiklər üçün. Dinləmədiklər üçün. Daha da şirki artsın, daha da küfrlər artmaları üçün və əzab, axirətdə əzabları daha da şiddətli olmaları üçün. Ona görə nədir? Ancaq Allahdan istənilmədir. Bəzən də olur ki, şeytanlar o qəbir sahiblərinin surəsində, formasında insanların gözünə görsənir. Olur aldatmaq üçün. Və elə insanlar zənn edirlər ki, o qəbirdə yatan övliya idi o. Və ya onlara cavab verdi. Əksinə o kim olur? Şeytan olur. Şeytanlar cinlə. Bununla aldadırlar ki, insanlar Allahdan uzaqlaşsınlar. Deyək ki, görürsən, filan kəs filan yerdə görsəndi, filan kəs filan oldu. Nə qədər eşidirik belə nağıllar, əfsanələr. Filan övlüyə filan yerə uçdu, filan filan yerə oldu, qapını açdı, qapıdan girdi və s. Şeytanlar cinlərdir. Heç vaxt o qəbirdən çıxıb bu dünyaya qayıda bilməz. Elə bir insanın elə bir gücü, imkanı yoxdur ki, o qəbirdən çıxıb bu dünyaya qayıtsın. Elə şey verilməyib dinimizdə. Yoxdur Qur'an-ı Kerimdə, nə də Peyğəmbərimiz s.ə.v. hədislərində. Onlar axirətə qədər bərzəx dünyasındadır. Qəbir ya cənnət bağçasıdır, ya da cəhənnəm çuxuru. Və bəzi insan elə zənn edirlər ki, mən öldüm, gedib orada yatacam. Yox. Əməllərinə görə ya cənnət bağçasıdır, ya da cəhənnəm çuxuru. Qiyamət gününə qədər bədənin və ruhun əzab görür qəbirdə. Peyğəmbərimiz s.ə.s. buyurur ki, əgər Allah tərəfindən eşitdirmiş olsaydı insanlara, cinlərə o qəbir əzabının səsini, insanlar yaşaya bilməzdi. Heyvanlar eşidir qəbristanlığın yanından keçərkən o əzab səslərini, insanlar eşitmir. Eşitsəydi yaşaya bilməzdi. Onu gör nədir? Qiyamətə qədər dirilə bilməyəcək insan. Qiyamət günü Allah diriləcək. Necə ola bilər bu dünyaya qayıdır o? Və ya sizlərə cavab verir o. Əksinə, şeytanlar bəzən onların formasında gəlir ki, insanları aldatsınlar. Allahu Akbar. Həmçin altı buyurur Quran-ı Kerimdə: "İz təbərrə əlləzina tubi'u minəlləzina təbə'u." O kəslər ki, onlara tabi olublar. Qiyamət günü onlardan üz döndərəcəklər. O zaman ki, əzabı görəcəklər. Artıq əzab baş verir. Bu əzabdan xilas yoxdur. Allahu Akbar. "Və yəvmə yaxşuruhum cəmiyə." Onlar hamısını alta bir yerə toplayacaq. "Thumma yaqulu lil mələikə." Alta mələklərə deyəcək: "Əhəulə iyyəkum kənu ya'budun." Bunlar sizə mi ibadət edirdilər? "Qalu subhanak." Deyəcək: "Ey Rəbbim, sən paksan, nöqsanlardan uzaqsan. Əntə valiyyunə min dunihim." Sənsən bizim dostumuz. "Bəl kənu ya'budunəl cin." Onlar cinlərə ibadət edirdilər. Bəzən onlar o insanlar arasında danışılır. Bəzən şeytan və sənə nağıllar. Filan övlüyə belə oldu, filan formada gəldi, filan kəslə görüşdü, filan şey elədi. Vay, vay, vay. Hamısı nağıllar. Kimdir onlar? Cinlər. Altın eyni Quran-ı Kerimdə buyurur. "Və əksəruhum bihim müminun." Çünki onların çoxu elə cinlərə iman gətiriblər. Şeytanlar aldadıb, onları bu yola çağırıb, onlar da onların yoluna gediblər. Və qiyamət günü üz döndərəcəklər. Allahu Akbar. Qiyamət günü əsr rüsvayçılıq, hüzün qiyamət günü başlayacaq. Bu dünyadakı Allaha şərik qoşanlar, o şərik qoşduğu salih insanlar üz döndərəcək. "Ey Rəbbim, biz deməmişik, bunlar küfr əhlidir, bizdən istəyiblər, biz ancaq səndən istəmişik, hətta mələklər belə səndən istəyir, ey Rəbbimiz." O gün deyəcək: "Vay halıma, Allaha şərik qoşdum, bu dünyada istədiyim salihlər, övliyalar, imamlar üz döndərdilər." Çünki nəyə görə? Uca Allah Əl-Həyyül Qayyumu qoyub, sən Allahdan başqasından istədin. Qiyamət günü hamısı bir-birindən üz döndürəcək. Altı buyur Quran-ı Kerimdə, Nəml surəsi 62-ci ayədə: "Əmmən yüceybul muttarrə idə dəə." Sual işarəsi. Sıxıntıda olan duasını qəbul edən kimdir? Allah da neyini müşriklərə? "Ey müşriklər, əntum tüşrikunə billəy fi hələti rəxa." Siz xoş anınızda Allah şərik qoşursunuz. Bu gün də var. Xoş anında gedir qəbirə kəsir, filan övlüyə, filan pir, filan daş. Allahdan başqasına heyvan kəsir, Allahdan başqasına istəyir. Amma çətin anında düşəndə kimdən istəyirsiz? Bugün də insanların çox elədir yenə də. Çətin anında görür ki, evladı xəstədir, xəstəxanaların qapıları, heç bir yer kömək ola bilmir. Nə deyir? "Allahım, sən kömək ol, əlacsız qalmışam." Altı deyir, o bax,
O sıxıntı anında duaları qəbul edən kimdir? Allah, elə xoş anında da Allahdan isə də. Çətinlik anında duaları yalnız Allahdan istəyirsiniz. Amma xoş anınızda Allaha şərik qoşursunuz. Və izə məssəkumul durru fil bəhr. Dənizlərdə, gəmilərə mindiyiniz zaman, dalğalar qalxanda, dallə mən tədiuna illə iyyə, anca ona dua edirsiniz. İlahlar yadınıza düşmür. Fələm mən nəcəkum iləl bər. Siz sahilə sağ salama çıxardanda, əaraddum, üz döndərdiniz. Və kənəl insanu kəfura. Həqiqətən insan nankördür. Yəni, siz çətinlərdə ancaq Allah qurtarırsa, siz bunu özünüz etiraf edirsiniz. Biz nəyə görə xoş anınızda Allah şərik qoşursunuz? Axı çətin anınızda, sıxıntı anınızda, əlaçsız qalanda gördün ki, nə qəbirlər, nə pirlər, nə daşlar, nə ağaclar, heç kimsə kömək olmadı deyirsən, ya Allah, əlaçsız qalmışam. Özün etiraf edirsən bunu. Biz nəyə görə xoş anında Allah şərik qoşursan? Və yəkşifu su, o bəlanı aradan qaldırır. Kim? Uca Allah. Heç kimsə ondan başqa qaldıra bilməz. Bəs nəyə görə Allahdan başqasına istəyirsiniz? Və yəcəlikum xuləfəl ar. Yer üzərində sizi canişin edib, yer üzərində sizi ram edib. İləhüm Allah, Allahla bərabər ilah mı var? Qalilən mə təzəkkərun. Nə çox az düşünürsünüz. Allahu akbar. Hər kəs bu ayəni bir gözəlcə düşünsün. Düşün. Yəni, zənginliyi, fağırlığı verən kim? Uca Allah-u Teala. İzzətləndirən kim? Zəll edən kim? Uca Allah-u Teala. İnsanlar arasında mal-mülkü dəyişən kim? Uca Allah-u Teala. Yer üzərində sizi canişin edən kim? Uca Allah-u Teala. Nəsillər gedir, ölür, dirilir, yeniləri gəlir, nəsil-nəsillə davam edir. Bütün bunları edən kim? Uca Allah-u Teala. Heç bunu düşündünüzmü? Sizin bütləriniz mi bunu etdi? Sizdən sonra yeni nəsillər gəlir, sizin mal-mülkünüz başqalarına qalır, evladlarınız, nəvələriniz, nəticələriniz, kötücələriniz, nəsillər gedib keçib gedir. Bunu sizin Allahdan başqa dua etdikləriniz mi yaradır? Onlar mı edir? Yox, Allah. Deməli, Allahdan istəyin də. Siz bunu özün etiraf edirsiniz axı. Allahu akbar. İləhüm Allah. Allahla bərabər ilah mı var? Allahla bərabər dua edilməyə layiq olan başqa bir ilah mı var? Yoxsa Allahdan başqa kömək istəyirlər o salih insanlar ilah mıdır onlar? Allahu akbar. Teala Allahu əmmə yüşrikun. Və sonra nə deyir? Allah onların şərik qoşmasından necə də uzaqdır. Allahu akbar. Həqiqətən də əzəmətli bir ayə, əzəmətli bir nədir? Məsələlər idi. Ona görə ancaq bir insan Allahdan istəməlidir. Allaha yalvarmalıdır. Allahdan başqa heç kimsə kömək ola bilməz. Allahdan başqa ölülərdən, qəbirlərdən, daşlarını istəməklə, Allaha şərik qoşmaqla əksinə bütün əməllərin batıl olur. Ehtiyac qapısı Allahdır. Bəziləri filan övliya, filan salih, filan evan ehtiyac qapısı. Nədir? Get ehtiyacını ondan istə. Ya Rabb, biz Allah hara qaldı? Bunlar hamısı Allaha şərik qoşmaqdır. Baxın, buyurur ki, Tabarani rivayət eləyir. Əzəmətli gözəl bir hədis. Ənnəu kəna fi zəmənin nəbisə rəculun munafiqun yu'zir mu'minin. Peyğəmbərimiz salsan vaxtında bir münafiq var idi, möminlərə əziyyət verərdi. Yəni, münafiq nə deməkdir? Zahirən özünü müsəlman göstərir, amma qəlbində küfrü gizlədir. Hədisə qeyd olunur ki, bir nəfər münafiqlərdən kim idi? Başqa rivayətlərə gəlir. Abdullah ibn Ubey. Abdullah ibn Ubey münafiqlərin başçısı idi Mədinədə. Münafiq nə deməkdir? Yəni, Ehtiqadi nifaq. Zahirən özünü müsəlman göstərir, amma qəlbində küfrü gizlədir. Ehtiqadi nifaq ən böyük küfürdür və onun sahibi cəhənnəmin dibində olacaq. Buyurur Allah Qur'an-ı Kərimdə: "İnnel munafiqina fid-dərkil əsfali minən-nar." Münafiqlər cəhənnəmin ən dibində olacaqlar. Yəni çünki özünü zahirən mömin göstərir, müsəlman göstərir, amma qəlbində nifrət edir İslam'a, küfür gizlədir. Nəyə görə? Nifaqın səbəbi nə idi? Münafiqin. Çünki Peyğəmbərimiz s.ə.v. Mədinəyə hicrət edəndən sonra insanlar bir yerdə yaşayırlar. Allah ibadət edirlər. Münafiqlər o zaman nə edir? Müsəlmanların içərisində müsəlmanların qənimətlərindən istifadə etmək, mal mülkünə istifadə etmək üçün özlərini müsəlman göstərdilər. Sanki İslamı sevirlər. Amma qəlblərində nə var idi? Küfür var idi. Ona görə də münafiq adlandırdı. Bir də var əməli nifaq. Əməli nifaq isə hər kəsdə ola bilər. Misal üçün, hər bir müsəlmanda ola bilər. Misal üçün, nədir? Əqidəsi sağlamdır, amma bəzi insanda görsən ki, əməli nifaq var. Nədir o? Yalan danışmaq. Buyur Peyğəmbər sən nifaqdır o. Yəni, nifaqlı münafiqin əlamətlərindəndir. Dindən çıxardan deyil, böyük günah sahibi. Dindən çıxardan münafiqlik hansıdır? Qəlbində nifrət eləmək İslama, zahirən özün müsəlman göstərmək. Yəni, yəqin ki, onun niyyəti nə olur? Müsəlmanların nədənsə istifadə eləmək, ikiyüzlülük eləyərək. Amma əməli nifaq müsəlmanlarda da var. Amma böyük günah sahibi ol, dindən çıxma. Nədir? Yalan danışma, əmanətə xəyanət eləmək,
vədinə xilaf çıxmaq, buyurur Peyğəmbərimiz s.ə.v. hədis-i şərifdə. Yu'dil müminin, möminlərə əziyyət verirdi. Yəni sözü ilə, hərəkətləri ilə, bəzən də müsəlmanları ələ salardı, müsəlmanların eyblərini yayardı və Peyğəmbərimiz s.ə.v. dil uzatardı. Gəlirlər Peyğəmbərimiz s.ə.v. yanına ki, ey Allah Rasulu, yəni qumu, bəziləri öz aralarında danışırlar və sonra gəlirlər, rivayətlərə gəlir ki, Əbubəkir radiyallahu yanına gəlir, Həzrət Əbubəkir yanına gəlirlər ki, qumu binə nəstəqifu bi Rasulillah, gedək Peyğəmbərimiz s.ə.v. yanına, bu münafiqin əməllərindən Peyğəmbərdən yardım diləyək. Yəni, nəstəciru bihi, yəni yardım diləyək, bizi qorusun bunun şərrindən. Baxın, Peyğəmbərimiz s.ə.v. bu sözü inkar etdi. Dedi, innəhu lə yüstəqafı bi, məndən yardım dilənməz. Və innəmə yüstəqafı billə, yardım ancaq Allahdan dilənlər. Yəni, ancaq Allaha yalvarlar. Mən qoruya bilmərəm. Peyğəmbərimiz s.ə.v. yəni, imkanı olduğu halda, gedib münafiqə qarşı söz deyə bilər, münafiqə qarşı mübarizə apara bilər. Amma nə deyir? O sözü, istiğasə sözünü işlətməyi ədəbdən görmür. İstiğasə, yalvarmaq, deyir, Allaha aiddir. İstəmək Allaha aiddir. Yəni, yalvarmaq. Çətin anda, sıxıntı olanda, sıxıntının şiddətini aradan qalxmaq üçün yalvarmaq, diləmək Allaha aiddir. Yəni, bu sözdə Peyğəmbərimiz yardım edə bilər. Gedər o münafiq ilə vuruşar, deyər ki, niyə müsəlman əziyyət verirsən. Amma nə inir? Bu sözü deməyə nə inir? İcazə görmür. Nəyə görə? Çünki ədəb. Allaha qarşı ədəbinə baxın. Və müsəlmanları da öyrədir ki, o sözlərdən çəkinsinlər. O yalvarmaq sözü Allaha qarşı, yəni Allahdan başqasına yalvarmaq Allaha qarşı ədəbsizlikdir. Hətta insan qadir olduğundan istəsə belə deyir ki, gözəl ədəblə davranın. Yalvarmaq, yaxramaq ancaq Allaha aiddir. İcazəli olsa belə, sən dostundan kömək istəyirsən. Gəl mənə yardım elə bu düşmənə qarşı. Amma o söz ki, istiğafə sözü, yalvarmaq sözünü Peyğəmbərsə nə deyir? İcazə vermir. Yəni bu nə deməkdir? Şirkə gedən qapıları bağlamaq. Yəni Allahdan başqasına yalvarmayın. Hansı ki, Peyğəmbərimiz salsam, geri bu münafiqə qarşı mübarizə apara bilər. Amma o sözü, istiğaza sözü, o yalvarmaq sözü, o çətin anında, şiddətli anında yalvarmaq, yaxarmaq sözünü özü üçün istifadə etməyi nə edir? İcazə vermir. Bəs o kəslər ki, gedirlər qəbirlərin yanında, istəyirlər, qəbirlərdən istəyirlər, dua edirlər, evlad istəyir, ruz istəyir, əstəğfirullah. Bəs onların halı nə olacaq, ya Rab? Hansı ki, Peyğəmbərimiz salsam, özü İmkanı olala istiğaza sözünü, yəni gedib yardım etmək, gedib münafiqə qarşı mübarizə apara bilər, o sözü istəməyə qoymur sözünə, məndən yalvarmayın, məndən istənilməz deyirsə, biz Allahdan başqasından, Allahın gücü çatdığı şeyləri Allahdan başqa ölülərdən, daşlardan, ağaclardan istəyənlərin halı nə olacaq? Allahu Əkbər. Ona görə nədir? Ancaq Allahdan istənilməz, Allahdan başqasından yalvarılmaz. Ona görə də Peyğəmbərimiz s.ə.v. baxın, bu sözdə belə istifadə etməyə, ədəbə görə özünə istifadə etməyə nədir? İcazə vermək. Ona görə hətta bəziləri görürsən, ya Rasulullah kömək ol. Olmaz Peyğəmbərdən istəmək. Rasulullahın, Rasul olaraq seçən Allahdan istə, uca Allahdan istə. Ona görə də, baxın, yəni Peyğəmbərimiz s.ə.v. bu sözü nə nədir? Ən yanında olan sahabələrə, ən yaxınlarına belə dedi ki, bu sözü deməyin bu dünyada, mənim üçün deməyin. Qaldı ki, öləndən sonra heç kimsə də bunu istəmək olmaz, yalvarmaq olmaz. Ona görə də Allaha şərik qoşmaq ən böyük nədir? Günahlardan birisidir. Allah təala bizi qorusun, ailəmizi qorusun. Allah təala evlatlarımızı qorusun şərik qoşmaqdan. Allah təala dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Allah təala bizim bu gözəl vətənimizi qorusun məkir düşmənin hilələrindən, fitnələrindən, fəsadlarından. Amin.